mutlaka olmuşum. Burada da yani sanmınız yani bilirsiniz ki bu illerle yapılan problemler bazımız yaşlık dedi ki burada bir nefer gelip soruşmayı, marafan diye mesela dikkatli olmayı ben de öz metrafiye olduğuma göre teslim ediyorum ki bizim hem ünlüler vazifemiz vatandaşlarımızın narahat eden meseleleri tahlil edip onun hali yollarını fikirleşip rayon icra hakimiyyəti dövlət strukturları üzərinə düşən vəzifələri müəyyən edib, aidiyyət üzrə müraciət edəcəyik. Əgər Azərişuna, Azərsuyuna, digər xidmətlər, Azərqazla bağlı nə problemlər varsa və eyni zamanda da şirkətin rəhbərliyi ilə bağlı siz inanarsınız ki, biz dokumentin özləri ki, burada biz müzakirələr aparmışıq, icra hakimiyyətində də görüşmüşük və belə edəcəyik ki, ve bu təxmini yaxınlarda deyirsəm, şirkət rəhbərliyi tərəfindən informasiya ve hüquqlarımızın məlumat getdi ki, biz qayıtmışıq, gəlmişik və problemlərin həll istiqamətində qaldırmalar atacağıq. Bugün bizim bu proyektləri yetişməkdə məqsədimiz sizin hər birinizə onu çatdırmaq ki, rayon hüquq mühafizə orqanlarının rəhbərləri buradadır, rayon polis idarəsinin rəisi, dövlət təşkilatı xidmətinin rayon idarəsi rəisi, rayon prokuroru, rayon məhkəməsi sədri və mən bizim aidiyyətimizin nümayəndələri də var. Bu problem, yəni operativ bu gün çərçivəsində həll olması məsələ deyil. Bunun kökü var, obyektiv səbəbləri var, subyektiv səbəbləri var. Biz onu təhlil edəsək, onu araşdırmaya bilirsək və bilirsiniz ki, bu məsələ ilə bağlı Respublika prokurorluğunda da müəyyən işlər aparılır, təhkimat aparılır. Ona görə də bizim üçün belə bu sizin fikirlərinizdən də, qərarlarınızdan da, təşkilərinizdən də belə əmələ gəldi ki, biz şirkətlə birlikdə oturub bu məsələni geniş müzakirə etməliyik, konkret vaxtlar, müddətlər müəyyən etməliyik. Siz dediyiniz hansısa maniyyələr varsa, şəxsən mən aidiyyəti dövlət qurumlarının qarşısında qaldırmağı özümə borc bilirəm və bunu edəcəm. Eyni zamanda da şirkətli rəhbərliyi buradadır. Sizin yanınızda deyirəm, rayon icra hakimiyyətinin üzərində nə iş düşəcəksə, hansı işlərdən bizim köməyimiz, müraciətimiz, diqqətimiz lazım olacaq, biz sizlə birlikdə şirkətin yanında olacağıq. Və mən elə sizə deyirəm ki, bayaq sadaladım. Mədəm, hörmətli üzrə başlarına və qonaqlarımızı sağlayıram. Və demək istəyirəm ki, mən 43 ili müəllimi, fəaliyyət göstərirəm, çalışıram. Xalqın övladlarına dəstək edən, gücüm çata gələr, yəni xalqın övladlarını vətənin gələcək övladları gənclər kimi hazırlayıram. Təəssüf ki, bəzi məsələlərdə biz onları inandıra bilmirik. O məsələlərdən biri də mənim özümün yaralı yerim olan mənzil məsələsidir. Mən 7-ci ilə az qalıb ki, mənzil götürmüşəm. Oğlumun rayonda işi yoxdur, satmıyor uğurum. Gəl burada kirayədə qalır. Mən demək istəyirəm ki, yaxşı, bir əziyyət çəkib, o cür ağır təriflə, pul qazanan müəllim, hesablamışam, az qala 5 min, 6 min, az bir yola vermişim, uzaq rayondan. Hər ay gəlib getmək olmur. Üzüstürəm yoldaşım da artıq yaşlanıb, mən də bu ilkə qayda çıxıram artıq. Amma biz hələ də o nəsili əldə edə bilməmişik. Belə bir şey deyirəm ki, bu anlaşılır haqqında antikorlar var. Və məsəl cənab prezidentimiz, yəni maaşların artırılması, təqaüdlərin artırılması barədə gözəl qanunlar verir. Hər dəqiqə sanki qanun qarşısında hesabat eləyərək, hesabat verir ki, bax, ölkəmizin vəziyyəti bu cürdür, mən yenə qışlaşacaq, ölkəmizin xalqımızın maddi rifahını yüksələr. Bəs axı, rəhbərliyinə fikirləşir. Təşkil bizi aldatmır, kirləşdi gördün, hansı qanunlar pozur? Biz ona başqa cür yola əl atmağa məcburum. Yəni, biz hörmətli prezidentimizə müraciət eləmirik ki, biz illər bu qarafı rəhbərliyi ilə gücüdəyik. Onlar dedikləri yalanlara inana-inana gəlirik. Xalqı ağlatmaq olmaz. Xalqı ağlatmaq olmaz. Allah da buna yol verməz. Zəhmətkeş insanlara baxın, burada hamı zəhmətkeşdir. Burada zəhmətkeş olmayan insan yoxdur. Bu burada uzaq ərazidə təxminlə gəlir, arfa gəlib çatınca. Zəhmətkeş olmayan burada nə işi var? Nə bir müəllim kimi, bir ana kimi, ziyalı bir qadın kimi sizdən xahiş edirəm. Bu işi yoluna qoyun.
Allah, büyük Allah'tır. Hiç rahatsızlığı götürmez. Ve hayat bu mirastır. Herkesin payını özüne kaytaracak. Yakşı mısa yakşını, pis ise pisi. Rehberim danışır yüzüstüne. Çalıştırır mektepte, tekir bizim mektebin onluğumuz şerdi var. Burada biz müellimlerin onlar geçmesin kimi, bir vatanperver olmak kimi yetiştirmekte bizim rolumuz var, bizim, biz müellimlerin. Kaç üniversiteden, bunu yoluna koy. Ya inanırım ki koyular, çünkü ona göre ki bir hürmeti Cenab-ı Hakk'ın var ya yazıları okuyoruz, onun işine inanırız ve size yeni tayin olduğunuz işte uğurlar arzuluyoruz. İnanın ki siz bir şey yoluna koyacak. Sağ olun, minnettar. Bakta 28 sayılı küçede, 1006'da bir otağı ev almışlar. Hal-hazırda 28 sayılı küçede binalar niye hazır değil? İster 3'ü olsun, 4'ü olsun, 5'ü olsun, 6'ı olsun. Niye binalar o vaziyettedir? Abi, 28'inde Hüseyin'in 7. binasıdır. Suyu, ışığı, hamısı kalbini çeşitli, yediklikler boyulu. Deyirler ki, tərkəsi səbəbindən bıraxa bilməliyiz. Amma iş də gedmir. İş də gedmir, buna yarımçıqdır, az qoyublar ki, tərkəsi yeri bıraxmıyız. Biz indi neyin eməliyik? Gözləməliyik ki, 5 ilə, 10 ilə bina tikiləcək, ondan sonra biz rahat edirik. Hazır vəziyyətlədir, digər binalardadır, ikinci demək olan şey gedmir. Biz gəlməliyik, ben yoruşmalı səbəb onu dekibirsə, aydınlığı gətirsinlər və bizə bildirsinlər ki, hazır binalar, hansı ki, təndirə hazırdır, niyə təmirə bırakılmır və digər binalarda ikinci hasan suyələnəcək və sakinlər hasan öz mənzillərinə köçüb yaşayabilir. Hazır binalarda niyə təmirə icazə verilmir deyəndə ki, bizə bildirirlər ki, azən şıb xəttində problemimiz var, şıb çəkilmir, çəkilsin, ondan sonra biz də təmirə icazə verir. Yəni artıq 7 ildən artıqdır, mən şəxsən özüm 7 ildən artıqdır ki, ödəniş edir mənzil olsun. Sakinlərin demək olan faizi buradadır. Ona görə mən öz problemimi danışacağım. Mən 8 ildə mənzil almışam. Mənzili artıq 2 ildə qaytarmışam. Doğrusu məhkəməyə vermişam. Məhkəməyə vermişam. Pulumu geri ala bilmirəm. Mən 8 il keçmiş üstünə. Bugün o mənzili versələr də mən təmir edə bilmirəm. Çünki hər şeyin qiyməti qalxır, işsizlikdir. Mən xarj edirəm, mən pulumu geri alınmasında kömək edirəm. Məhkəmə qaytarmasından ki, bunun pulu ödənilsin, mənzilə qaytarılsın. 7 aydan çoxdur bunun ödənilmi. Mən məhkəməyə onun üçün müraciət etməmişdir ki, güzəlsin mənzillərdə deyirlər ki, ev olacaq, orada ev olacaq. Mən pulu verməzlər, güzəlsin mənzillərdə satıldı, getdi. İndi mən xahiş edirəm ki, görürəm ki, mənə pulu verirlər. Görürəm, mənə pulu verirlər. Onda mənim o köylə evim satılmadığına görə, mən gözləyib evi ala bilərəm, pul ala bilmirəm. Ona görə onu köylə mənzilin qüvvəsində qalsın, tikiləndə evim var. 2014-cü ilə tikintisi başlayan binalardan mənzil alışıb və 2021-ci ildə iyul ayında bizə mesajlar gəlir ki, açarlar təhvil verilir, gəlin binasını açarlara götürün. Amma bu günə kimi hələ binada bir nəfər sakin bir təmir yetimi. Ümumi tikinti də belə götürəndə 19-da da 28 sayılı küçələrdə də 29 sayılı küçədə də ümumi tikinti də sakinlər üçün gedib baxırıq. Gündəlik biz, bu problem bizimdir deyə gündəlik baxırıq, amma bizi qani etmir. Çünki bizə 29-dan sakinlər 28 sayılı küçəyə götürüləndə bizə ARPAP rəhbərliyi direktor tərəfindən deyildi ki, 8 aya 28 sayılı küçə tikilib tam təxir veriləcək. Ona görə biz 29-u dayandırıb, köçürdü bir cəmatı 28-ə. Müəyyən, indi burada sakinlər özü var o sakinlərdən deyəcəklər. Amma o 8 ayın üstündən 2 il keçir. 2020, 2021, 2022 keçir. Hələ o icra olunmayıb. Vəhim olacaq, artıq 7-ci ilə keçir ki, mən bu AX şirkətindən ev almışam, 19 sayılı deyil aslında. 5-ci kreditdən almışam, evim burdadır üçün ödəmişəm, amma ev yoxdur. Kirayələr də indi bilirsiniz, indi bilənlər bilir, kirayə almaq çox çətindir. 300 manatlı evli olan evlərin bərbad halda olduğunu bilənlər bilir. İndi may ayında mən uşaqların nəvələrimlə həmən kirayədən çıxmalıdırlar. Hara getsinlər bilmirəm. Niyə ki biz ev almışam?